o gün yazmışam ki, Allah şükür Paşazadənin bu çıxışı ilə bağlı status yazmışam ki, Qarabağda bir qələbə qazanmışıq. Biri deyir Türkiyə qazanıb bu qələbəni, biri deyir İran qazanıb, biri deyir İsrail qazanıb. Və bəs biz nə etmişik? Biri götürüb yazıb ki, Kəramət, bu günə kimi sənə elədiyim layıqlar burnundan gəlsin. Sən nə şəxsiyyətsiz adamsan, sən nə... Niyə? Sən niyə İranla Türkiyənin adını bir şeydə çəkmişsin? Adam xəstədir daha, başa düşürsən. İndi üzr istəyirəm, təhqir mənasında demirəm, xəstədir. Xəstə təhqir deyir ki, bu qafayla, bəli, bu qafayla olan bir cəmiyyətin sevimlisinə çevrilmək də 2-2-dir. Düşməninə çevrilmək də 2. Bir qəzet səhifəsi, bir sayt manşeti ilə səni qəhrəman eləyə bilər. Bir qəzet səhifəsi, bir sayt manşeti ilə də səni vətən xaini elan edə bilər. Nə dərəcədə ciddi bir cəmiyyətdir, nə dərəcədə ciddi bir toplumdur ki, sən bunu necə eləyəcəksən? Yəni, nə ayıracaqsan? Sən gedib mən, bir gün də Rauf Arifoğlu'nun ad günündə, indi ad günündə xətrinə dəymək istəyəm. Amma diqqətli adamsın, ad günündən xəbərim var. Təbrik eləyirik, 55 yaşı olur. Təbrik eləyirəm mən. İndi Rauf Arifoğlu da, indi 15 il sən ay cəmaat, ay cəmiyyət. Adam ömrünün, 55 illik ömrünün 15 ilini, 20 ilini səmimi bir mübarizəyə həsr elədi. Tutuldu, həbs olundu, şərrəndi, döyüldü, söyüldü, qəzeti bağlandı. İndi adam, Rauf içəridə olanda 2 gün Raufdan danışdığını sonra keçirdim Bayram Nuruluna danışmağa. Heç yadına da düşmür ki, Rauf içəridə. Məncə 2 gün də danışmadılar. Hayır, 2 gün də. İndi adam axıda dedi ki, bilsən nə var, 20 il, ömrümün 20 ilini sənə həsr elədim, ay xalq, cəmiyyət. Get öz başa çarə qıl. Mən gedirəm, qalan da öz həyatımı yaşamağa. Yəni, adam belə deyib və şey eləyə bilər. Güya ki, biz indi Tural Abbas... insandır da. Güya Tural Abbas deyə biz troll deyirik. Güya belə troll olmayanın yanında durmağa duxumuz çatır. Deyirik ki, şeydir, filankəs hökumətin öz müxalifətçisidir. Hökumətin müxalifəti... Hökumətin olmayan müxalifətin yanında durmağa duxumuz çatmır. Hökumətinkinə də lağ eləyirik. Atamın bir xalası var da, arığa da lağ eləyirdi, kökə də lağ eləyirdi, kətdə zarabat yana deyirik. Yəni sən busan da, yəni hər bir cəmiyyət, hakimiyyət, cəmiyyəti onun öz potensialına uyğun idarə edir. Hər bir cəmiyyət öz aqibətinə layiqdir.